Hər vaxtınız xeyir olsun Yeni TV-nin hörmətli izləyiciləri. Bu buraxılışımızda Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun İrəvana səfəri və səfər çərçivəsində erməni rəsmiləri ilə Qarabağla bağlı razılaşmaların icrasına dair apardığı müzakirələrə toxunacağıq. Mövzunu Milli Məclisin deputatı Ceyhun Məmmədovla müzakirə edəcəyik. Ceyhun müəllim, xoş gəlmisiniz. Xoş gördük. Ceyhun müəllim, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Ermənistana səfəri çərçivəsində erməni rəsmiləri ilə görüş keçirilib və erməni həmkarı Ararat Mirzayanla keçirdiyi görüşdən sonra mətbuat konfransında Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması prosesi ilə bağlı bir çox məqamlara toxunub və burada əsas diqqət çəkən məqam həm də Lavrovun üç tərəfinin bəyanatları yol xəritəsi adlandırmasıdır və bütün tərəflərin həmin bəyanatlara əməl etməyin vacibliyini söylüyor. Və biz bilirik ki, üç tərəfli bəyanatlarla bağlı Ermənistan üzərinə götürdüyü öhdəlikləri pozmur. Bununla bağlı bir həm də Rusiyanın belə deyək də Ermənistana bir təzyiq mexanizminin şahidi oluruq. Necə düşünürsünüz? Bəli, əslində biz uzun müddətli gözləyirdik ki, Ermənistan üzərinə düşən öhdəlikləri yerinə yetirsin və eyni zamanda Rusiyada vasitəçi tərəf kimi Ermənistana təzyiqləri artırsın. Çünki biz müharibəyə başladıq, torpaqlarımızı azad etdik və bizim imkanlarımız vardı ki, bütün əraziləri azad edək və razılaşma belə oldu ki, Ermənistanın xahişi ilə danışıqlar masasında müzakirə aparaq. Və bu müddətdə 9-10 noyabr razılaşması imzalandı, sonra Soçi görüşü keçirildi, Moskvada görüş keçirildi, komissiyalar yaradıldı və bugünə kimi Ermənistan bu öhdəlikləri yerinə yetirmədi. Yəni, burada bir neçə xüsusi məqam var. O məqamlardan biri odur ki, bugünə kimi Qarabağdakı, hazırda Qarabağ rejiminin, qondarma rejiminin nəzarətində olan bölgələrdə bugündə Ermənistanın qeyri-qanuni silahlı qüvvələri mövcudluğunu qoruyur və bugündə onlar orada əllərini, qollarını sallayaraq gəzirlər, onlara qarşı heç bir addım atılmır. Və eyni zamanda biz bunu Zəngəzur dəhlizi adlandırırıq. Təbii ki, bizim üçün bu dəhlizdir və bu çox önəmli bir məsələdir. O məsələ bugünə kimi həllini tapmayıb. Delimitasiya, demarkasiya məsələləri həllini tapdırıb. Yəni, bu dövrdə Ermənistan yalnız və yalnız bu prosesi pozmağa çalışdı. Və bundan əlavə də biz davamlı olaraq Ermənistanın atəşkəsi pozduğunun şahidi olduq və biz artıq fikirləşirik ki, davamlı olaraq görüşürük. Moskvada bir neçə dəfə görüş, Soçidə və bunların heç bir nəticəsi yoxdur. Və dəfələrlə Azərbaycan Rusiya qarşısında bu məsələni qaldırıb, dəfələrlə ölkə rəhbərləri səviyyəsində bu məsələ müzakirə edilib ki, Ermənistan üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməlidir. Və bu baxımdan hesab edirəm ki, yəni Lavrovun belə bir bəyanat verməsi önəmlidir və Rusiya tərəfi Ermənistana təzyiqləri artırmalıdır ki, Rusiyanın da imzaladığı, Rusiyanın da dəstəklədiyi, vasitəçi olduğu 9-10 noyabr razılaşması yerinə yetirilsin. Yəni, bunun yerinə yetirilməməsi həm də Rusiyanın özünün həyata keçirdiyi siyasətə xələl gətirir və eyni zamanda onun oynadığı rolun təsirini azaldır. Bu baxımdan biz bunu, indi Lavrov bunu yol xəritəsi kimi adlandırır. Buradakı razılaşmaları biz razılaşdırmışıq. Biz hesab edirik ki, bu vədlər tez bir zamanda yerinə yetirilməlidir və biz inanmaq istəyirik ki, artıq Lavrovun bu səfərindən sonra Ermənistan təxribatlara son qoyacaq və Azərbaycanla əməkdaşlığa başlayacaq və 9-10 noyabr razılaşması, eləcə də ki, sonraki dövrlərdə razılaşdırılan məsələlər həllini tapacaq. Yəni, elə sizin də söylədiklərinizdən belə bir nəticəyə gəlmək olur ki, əgər Lavrovun da söylədiyi kimi yol xəritəsidirsə, burada Rusiyanın da öhdəliyi var. Xüsusilə də 10 noyabr bəyanatının 4-cü bəndində Rusiyası məramları. Ermənistan bunu yerinə yetirməməklə Rusiya hörmətsizliyə eləyir və Rusiya digər tərəfdən onun imicinə bu zərər vurur ki, Rusiya vasitəsi kimi bu mərhələni sona çatdıra bilmir. Və mətbuat konfransında diqqət çəkən bəyanatlardan biri də Lavrov qeyd elədi ki, Rusiya, Ermənistan və Azərbaycan arasında sərhədlərin delimitasiyası prosesində məsləhətçi yardım etməyə hazırdır və o cümlədən kartoqrafik materiallar da təqdim edəcək, yəni etməyə hazırdır daha doğrusu. Lavrovun bu bəyanatı
hesab edirəm ki, burada ən önəmli məsələ Ermənistana təzyiqlərin artırılmasıdır ki, Ermənistan delimitasiya, demarkasiya prosesinə başlasın. Bilirsiniz ki, hökumətlərarası komissiyalar yaradıldı. Rusiyada bir dəfə buna bağlı görüş keçirildi. Sonraki dövrədə Avropa İttifaqı ilə razılaşma ilə bağlı olaraq bir görüşdə keçirildi. Bugünə kimi Ermənistan bu delimitasiya ilə bağlı, demarkasiya ilə bağlı heç bir real addım atmayıb və bunun qarşılığında biz Ermənistanın zaman-zaman qoşunların geri çəkilməsi ilə bağlı irəli əsassız tələblər sürdüyünü görmüşük. O baxımdan bu da təqdirə layiqdir ki, Rusiya tərəfi bu xəritələri verməyə hazırdır. Hesab edirəm, burada da bu xəritələrlə yanaşı Ermənistana təzyiqlər artırılmalıdır və Ermənistana bildirilməlidir ki, bu mərhələni də biz keçməliyik. Çünki bizim qarşımızda bir neçə mühüm vəzifə var. Bu vəzifələrdən biri də delimitasiya, demarkasiya məsələləridir. Və Ceyhun müəllim, kommunikasiyaların bərpası ilə bağlı Lavrov bildirib ki, dəmir yolu ilə bağlı məsələ artıq razılaşdırılır və avtomobil yolu ilə bağlı məsələ də hazırlıq prosesindədir. Və qeyd edib ki, bununla bağlı üç tərəfli işçi qrupunun fəaliyyətində də belə deyək ki, fasilə yaranmamalıdır və növbəti görüşlər tez bir zamanda keçirilməlidir, həyata keçirilməlidir. Və biz bu bəyanatda Rusiyanın da Zəngəzur dəhlizinin açılmasında bir israrlı olduğunun şahidi oluruq. Bəli, əslində biz bu razılaşma imzalananda da bu məsələlər müzakirə olunarkən hər zaman qeyd edirdik ki, bu dəhlizin açılmasında ən çox maraqlı olan dövlətlərdən biri Rusiya. Yəni, Rusiya bu dəhlizin açılmasında çox maraqlıdır. O dövrdə də bu Rusiya üçün aktuallıq kəsb edirdi. Ancaq hazırki dövrdə embargoların və təzyiqlərin artdığı bir dövrdə bu dəhlizin Rusiya üçün əhəmiyyəti daha da artıbdır və ona görə Rusiya bugün bu dəhlizin işə düşməsinə çalışır. Çünki burada söhbət həm də Ermənistana yüklərin daşınmasından gedir, Rusiya üçün əlavə bir qapının açılmasından gedir. Rusiya bununla həm İran, həm Türkiyə çıxışını əlavə olaraq təmin edəcək və bu baxımdan da əslində biz uzun müddətdir bu layihənin vacibliyini vurguluyurduq və Rusiyada niyyətini ifadə edirdik. Amma hazırda biz real olaraq onların müəyyən bir mövqə bildirdiyini görürük. Bəli, dəmir yoluna bağlı yəni bu razılaşma bütün hallarda bu Brüssel görüşlərində də müzakirə olunmuşdu. Artıq Ermənistan tərəfi də bununla bağlı müəyyən addımlar atmağa çalışır. Əslində onlar o vaxt vəhşicəsinə, barbarcasına bu mövcud olan xətləri dağıdıblar. Azərbaycan artıq qısa müddətdə dəmir yolunu Ermənistan sərhədinə çatdıracaq. 2023-cü ildə bu layihənin tamamilə bitməsi və daha tez bir zamanda bitməsi nəzərdə tutulur və ola bilər ki, 2022-ci ildə hətta biz çünki baxırıq Sultanlı stansiyasının cənab prezident təməli qoydu və bu qısa müddətdə bu işlər görülür, həyata keçirilir və Ermənistan tərəfi də bunu etməlidir. Avtomobil yolu məsələsinə gəldikdə isə bu da Azərbaycan üçün prioritetdir və Rusiya tərəfinin də bununla bağlı mövqeyini bildirməsi çox önəmlidir. Çünki bugün Ermənistanda buna fərqli yanaşmaları da biz müşahidə edirik. Onlar hətta fikir verdiniz də Lavrov da bəyanatında bunu Zəngəzur dəhlizi kimi adlandırmadı. Əslində bu bizim üçün bir dəhlizdir və biz şərtlərimizi irəli sürmüşük ki, burada 40 kilometrlik məsafədə həm dəmir yolunun, həm də avtomobil yolunun çəkilməsi planlaşdırılır və bu da həyata keçirməlidir. Hesab edirəm ki, burada da Rusiyadan asılı olan məsələlər var. Rusiya bu istiqamətdə Ermənistana təzyiqlər artırmalıdır. Çünki burada təkcə dəmir yolu xətti yox. Avtomobil vasitəsilə də yüklərin daşınması, təhlükəsiz gediş-gəlişin təmin olunması bütün tərəflər üçün önəmlidir. Çünki elə Rusiya yeganə ölkədir ki, Ermənistanın müxtəlif məsələlərdə təsir göstərə bilsin. Və Lavrovun mətbuat konfransında səsləndirdiyi açıqlamalardan biri də Minsk qrupu ilə bağlı olan məsələ oldu. Daha doğrusu, erməni tərəfi yenidən Minsk qrupu ilə bağlı məsələni masa arxasından gətirdi və Lavrov təəssüf hissi ilə qeyd etdi ki, vasitəçilər, yəni digər vasitəçilər Amerika Birləşmiş Ştatları və Fransanı nəzərdə tutaraq Rusiya ilə eyni formatda iştirakdan imtina edib. Yəni biz bunu təəssüf hissi ilə qeyd etdi. Bunu necə qiymətləndirmək olar? Mən hesab edirəm ki, bu Ermənistana
onlardan fikir öyrənməyə və təklif almağa çalışdıq. Bugünə kimi bu təşkilatdan heç bir məlumat əldə olunmadı. Bu ölü bir təşkilatdır və xüsusilə də Qərb-Rusiya münasibətləri kəskinləşəndən sonra artıq diplomatik müzakirələrə son qoyulduqdan sonra artıq avtomatik olaraq bu üç dövlətin bir-birinə əməkdaşlığı mümkün olmadı və bununla bağlı o mətbuat konfransında da qeyd olunduğu kimi qərar qəbul elədi, olundu və Rusiya artıq özünün bu məsələ üzrə xüsusi nümayəndəsini təyin etdi. Yəni, bir-birini təksib edirlər. Bəli, bəli. Necə ki, Qərb, Amerika, Fransa bu formatda əməkdaşlıqdan imtina etdi. Rusiyada bunun ardınca xüsusi nümayəndəsini təyin etdi. Yəni, faktik olaraq bugün biz deyə bilərik ki, ATƏT-in Minsk qrupu dağıdılıbdır, fəaliyyətsizdir. Özləri yəni, elə bir şərait yaratdılar ki, nəticə itibarilə hazırda belə bir vəziyyətlə biz qarşılaşırıq. Digər bir mühüm məqam isə odur ki, ermənilər bəzən məqsədli şəkildə bu ATƏT-lə bağlı məsələni qaldırırlar. ATƏT-lə bağlı məsələnin qaldırılması yalnız münasibətin korlanmasına xidmət edir, əməkdaşlığın qarşısını alır. Çünki biz bunu 30 il dövründə gördük. Yəni, ATƏT-ə nə üçün onlar ümid edirlər? Status məsələsinə görə ATƏT-in bu məsələ ilə bağlı əvvəlki dövrdə nümayiş etdirdiyi loyal mövqələrə görə bugün onların məsələni qaldırması. Ermənilər artıq anlamalıdır ki, Qatar gedibdir. Və artıq bu ATƏT-in MİS qrupunun bu prosesdə iştirakı qeyri-mümkün. Yəni o mənada ki, bunu yaradanlar, orada nümayəndəli olan dövlətlər geri çəkiliblər. Rusiya öz nümayəndəsini Qarabağ məsələləri üzrə təyin edibdir və bugün faktik olaraq Qərb-Rusiya əməkdaşlığı yoxdur və bu təşkilatın fəaliyyəti də bugün yoxdur. Ona görə ermənilər ona ümid bəsləməsinlər və düşünməsinlər ki, bunu edə biləcəklər və yenə də biz o məsələyə gəldik. Əgər bunu kimsə edirsə və buna cəhd edirlərsə, onların əsas məqsədi bu prosesi biraz da tormozlamaq, biraz da yubatmaq və danışıqlarda əldə etdiyimiz uğurlara da kölgə salmaq. Bəli, Minsk qrupu artıq yoxdur, amma biz Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasında Brüsselin vasitəçiliyinə şahid oluruq və həmçinin Brüssel görüşlərindən sonra belə bir mənzərə yaranıb ki, Ermənistan görüşlərdən demək olar ki, dərhal sonra Rusiya bir hesabat verir. Ümumiyyətlə, siz necə düşünürsünüz? Rusiya Qarabağ məsələsində Brüsselə belə deyək ki, güzəştə gedə bilərmi, gedirmi və yaxud? Burada bir neçə məqamı nəzərə almaq lazımdır. Yəni, biz bunu dəqiqləşdirmək üçün hər bir ölkənin məsələyə yanaşmasına baxmalıyıq. Rusiyanın yanaşması ondan ibarətdir ki, bu məsələ onun monopoliyasındadır. Moderator Rusiya olmalıdır və Rusiya istədiyi formatda və formada müstəvidə bu müzakirələr aparılmalıdır və bu prosesdə Avropa İttifaqının iştirakını Rusiya qəbul etmir. Çünki Rusiya buranı özünün nəzarətində olan ərazilər hesab edir. Və Ermənistana münasibətdə də, Azərbaycana münasibətdə də bunu açıq büruzə verir. Biz müstəqil siyasət yeridirik, amma Ermənistanda biraz vəziyyət fərqlidir. Avropa İttifaqının yanaşması isə ondan ibarətdir ki, tərəflər özləri otursunlar, müzakirə aparsınlar. Və bu da bir uğurlu formatdır. Ancaq Rusiya bunu qəti şəkildə qəbul etmir və istəmir. Yəni, istəyir ki, moderator olaraq özü qalsın və istədiyi formada sülhməramlar burada qalsın və bölgə onun nəzarətində olsun. Ermənistan daxilinə biz gəldikdə isə, Ermənistan nə üçün belə edir sualına cavab vermək istəsə, bir, nəzərə almalıyıq ki, Paşinyan da Avropa İttifaqı ilə, Qərb ilə, Amerika ilə əməkdaşlıqda Rusiyadan daha maraqlıdır. Amma eyni zamanda nəzərə almalıyıq ki, Rusiyanın Paşinyana təzyiq imkanları, Ermənistandakı proseslərə müdaxilə imkanları həddindən artıq genişdir. Ona görə Paşinyanın siyasətində bir, xarici amillər ciddi rol oynayır, yəni o müstəqil qərar qəbul edə bilmir. Ona görə zaman-zaman müxtəlif bəyanatlar verir, Brüsseldə bir bəyanat verir, Rusiya gedir, qayıdır, fərqli bir bəyanat verir. İkinci, nəzərə almaq lazımdır ki, bugün hakimiyyətə Ermənistan müxalifətinin bir təzyiqi var. Düzdür, onlar küçə
Bakıya çox insan yığa bilmədilər. Amma bu gündə onlar bu və ya digər formada Ermənistandakı sabitliyə, Ermənistandakı siyasi mühitə və şəraitə öz təsirlərini göstərməyə çalışırlar, dövlət qurumlarının fəaliyyətini pozmağa çalışırlar, dövlət qurumlarına hücum edirlər və burada da yəni Söhbət Sarkisyan, Köçəryan cütlüyündən gedir, eləcə də digər keçmiş dövlətdə təmsil olan, bugün müxalifətli olan, eləcə də Daşnaqçıqın, Ermənistan parlamentinin vitse-spikeri bunlar da çalışırlar ki, yəni Paşinyana təzyiqi artırsın. Ona görə Paşinyan qərarlarında və münasibətlərində həm daxili auditoriyanı nəzərə almağa çalışır, daxildən olan təzyiqlərdən sığortalanmağa çalışır və eyni zamanda Rusiya ilə manevr edir və buna paralel da bu münasibətləri qərblə də qorumağa çalışır. Mən düşünürəm ki, zamanla Ermənistan xalqı bu mərhələni keçəcək. Nə üçün bu qədər Daşnaqçıqın, Paşinyanla əvvəlki hakimiyyət nümayəndələri, Sarkisyan, Köçəryan çalışırlar? Çünki onlar bilirlər ki, münasibətlər normallaşsa, onlar bir dəfəlik tarixin arxivinə gedəcək. Onlar üçün Qarabağ kartı, onlar üçün Azərbaycana olan düşmənçilik əsas bir məsələdir və bir əsas təzyiq vasitəsidir və siyasi alətdir. Ona görə onlar bu istiqamətdə çox ciddi səylə çalışaraq addımlarını atırlar. Hesab edirəm bu mərhələni keçəcək, amma eyni zamanda düşünürəm ki, biz nəzər almalıyıq ki, Rusiya hələ ki, yaxın vaxtda görünən odur ki, heç zaman burada qərbin tam aktivləşməsinə və fəallaşmasına imkan verməyəcək. Çalışacaq ki, bu prosesi özünün nəzarətində və inhisarında saxlasın. Deyil mənim, siz qeyd elədiniz ki, revanşist qüvvələrin etirazları, belə deyək də, son olaraq, yəni artıq onlar tarixin arxivinə gedəcəklər. Ona belə çıxırmı ki, Ermənistanda ümumi daxili siyasi gərginlik sülh müqaviləsi imzalanana dək davam eləyəcək və yaxud da sərhədlərin delimitasiya demarkasiyasına qədər? Bəli, yəni biz nəzərə almalıyıq ki, Ermənistanın daxilində hələ bu gərginlik bir müddət müşahidə olunacaq. Bir müddət, çünki burada xarici amillərin də rolu var. Əgər xarici amillər, xarici qüvvələr, dövlətlər Paşinyanla bir sıra məsələdə razılaşlar, ola bilsin ki, təzyiqlər azalsın və müxalifətin dəstəyi də azalsın. Amma mən hesab edirəm, bir müddət hələ daxildə bu proses gedəcək və biz nəzərə almalıyıq ki, Qarabağ keçmiş münaqişəsi, 30 ilin münaqişəsi. Əlbəttə biz istəyirik ki, tez həll olunsun, amma eyni zamanda nəzərə almaq lazımdır ki, bu uzun bir prosesdir. Yəni, Ermənistan cəmiyyəti buna tam hazır deyil. Uzun illər onlar bununla zəhərlənib, Ermənistanın daxilində müxtəlif siyasi qüvvələr var. Amma mən hesab edirəm ki, biz həyata keçirilən özümüzün daxili uğurlu və xarici siyasətimiz nəticəsində, eyni zamanda balanslaşdırılmış siyasət nəticəsində məqsədimizə nail olacaq. Minnətdarıq Ceyhun müəllim, dəvətinizi qəbul edib studiyamıza gəldiyinizə görə. Bir dəyərli izləyicilərimiz, biz ayrılmalıyıq.